fonda hökumət evi və onun içərisində Ailə Qadın Uşaq Komitəsi yerləşir və eyni zamanda Ombudsman yerləşir. Və binanın adı da hökumət evidir və biz diqqət çəkmək istəyirik ki, Azərbaycanda qadın qətillərinə və nəşə zorakılığına qarşı heç bir tədbirin görülməməsində birbaşa hökumət evi günahkardır. Aksiyanı keçmək üçün ölkəmizdə qanunla nizamlanmış sərbəst toplaşım haqqında qanun verilmiş şərtlərdir. O, uyğun yerə mi düşür? Sərbəst toplaşım haqqında qanunda yazılır ki, ani olan hadisələrə görə toplaşmaq istəyirsə, bunun üçün cəza mahiyyətinə ehtiyac yoxdur. Buna siz narazısınız onların baxılmasında. Daha yuxarı instansiyalar. Məsələ? Daha yuxarı, nazirlər kabineti var. Yazmışıq. Yəni elə bir ardıcıllıq yoxdur ki, birinci biz harasa müraciət eləməliyik, yalnız sonra küçəyə çıxmalıyıq. Belə bir ardıcıllıq yoxdur. Biz istədiyimiz an küçəyə çıxa bilərik. Bu konstitusiyada qəbul olunub. Ya konstitusiyanı cırın atın, öz qanunlarımızı qoyun, ya da biz öz hüquqlarımızdan faydalanırıq. Elə bir ardıcıllıq yoxdur. Konstitusiyanı heç kim cıra bilməz.